Gəncə sakinində silah və narkotik aşkarlanıb. Gəncə şəhər baş polis idarəsinin əməkdaşlarının daxil olan məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən əvvəllər bir neçə dəfə məhkum olunmuş şəhər sakini Xəyal Talıbov saxlanılaraq rayon polis idarəsinə gətirilib. Onun üzərində şəxsi axtarış keçirilən zaman çəkisi 50.76 qram olan narkotik maddə heroin aşkarlanaraq götürülüb. Davam etdirilən istintaq əməliyyat tədbirləri nəticəsində Xəyal Talıbovun şəhər ərazisindəki fərdi yaşayış evinə də baxış keçirilib. Baxış zamanı fərdi yaşayış evindən sallafan torbada bir ədəd müvafiq sənədi olmayan qundağı və lüləyə kəsilmiş atəşə yararlı tüfəng aşkar edilərək götürülüb. Biz daha şəhər evindən çıxdım, çanı mövcudur, sən evimizin mövcudur. Onun üçün sallafan torbada düşünmüşüm, Bu polisiyanın dışında hem hücum sayısı, kanser bazında var da yakınlaştı. Üstünde bakışırsan, üstünden çıkıyor. Xəyal Talıbovun ətrafında aparılan istintaq əməliyyat tədbirlərinin nəticəsində ona məxsus yarım dişliyə baxış keçirilən zaman bir ədəd istifadəyə yararlı qundağı və lüləsi kəsilmiş qoşa lüləli müvafiq sənədləri olmayan ov tüfəngi aşağı edilərə götürülüb. Götürülən maddi sübutlar istintaqa təhvil verilib. Faktla bağlı Gəncə şəhər baş polis idarəsinin istintaq və təhqiqat idarəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Faktla bağlı araşdırmalar davam etdirilir.